oğlum Qarabağ döyüşlərində şəhid olur. Ev növbəsindəyəm. Öz növbəsində oğula iki dəfə naziriyə getmişəm. Heç kim mənim şikayətimi nəzərə almır. Bir müddət öncə şəhid anası Gülbahar Əhmədova kanalımıza müraciət edərək, onun adının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin ev növbəsi siyahısından olmadığını və həmin siyahdan adının çıxarıldığını deyərək kanalımıza üst tutmuşdu. Artıq Gülbahar Əhmədova kanalımıza sevindirici xəbərlə geri dönüş edərək, onun adının siyahıya əlavə edildiyini və məsələnin həll edildiyini bildirib. Bu cür sevindirici xəbərlərlə kanalımıza geri dönüşlər Kanal 13 ailəsi olaraq bizləri çox sevindirir. Çünki biz elə məhz buna görə çalışırıq və vətəndaşlar bizlərə təşəkkür videosu ilə geri dönüş etdikdə o zaman çəkdiyimiz əziyyətlərin boşa getmədiyini görürük və bu bizi çox sevindirir. Mən Əhmədova Gülbahar Zülfü qızı, Mingəçevir şəhərində Heydərəliyə 78, mənzil 8-də yaşayırım, şəhid anasıyam. Sosial Müdafiə Nazirliyində ev növbəsindəyəm. Ev növbəsində mənim adım çıxarıldığı üçün Kanal 13-ə müraciət etdiyim bu adım siyahıdan çıxdığı üçün nazirlikdən. Sağ olsun Kanal 13-ün müdiriyyətinə. Mənim şikayətimi nəzərə aldı, şikayətimə baxıldı, adımı portala düşdü indi onların sayəsində. İndi ev növbəliyimi yoxladım, gördüm ki ev növbəliyimi adım düşüldü. Çox sağ olsun Kanal 13-ün müdiriyyəti. Mənim şikayətimi nəzərə aldığına görə, mənim bir şəhid anası kimi nəzərə aldığına görə ona minnətdarım. Çox sağ olsun.